Salam dəyərli izləyicilər, Bakı TV kanalının izləyiciləri, Bakı şəhəri, Nəsimi rayonu, Azadlıq prospekti. Deməli, şəhərin mərkəzi, gözəl bir kompleksdə, premium segmentli kompleksdə, geniş həyət, uşaq meydançası, yeraltı parkingi, şəhərə çıxışı, hər şey düzgün, səliqəli olan bir binada, binamız da qutsalıdır, evimiz də qutsalıdır, yəni sənədlər tam qaydasında. 160 kvadrat, 3 otaqdan 4 otağa düzəldilmiş, yəni studiya deyib. Ancaq istəsəz, göstərəcəm, izah edəcəm sizə. Mətbəxi ayrı da bilərsiniz qonaq otağından. Lüks təmir olunmuş, super təmir olunmuş və təmirdən sonra yaşayış olmamış mənzil təqdim edəcəm sizə. Hal-hazırda mətbəxi görürsünüz, mətbəx mebeli tam yığılıb. Bütün tavuk texnikası da hamısı qoyulub. Adasına kimi, granitlərinə kimi nə material burada işlənib. Hamısı brend materiallardır. Deməli, patolog işləmələrimiz onun otağı ilə bərabər. Deməli, spotlar modern tərzdə təmirimizdir. Abo işləmələri var, ancaq lepki işləmələrimiz yoxdur. Modern tərzə tam yaxın bir təmirdir. Bahalı təmir, premium segmentli binada gözəl. Davam edək. Mətbəximiz sobalar qoyulub. Deməli, burada tavoy texnikalardan. Botpoint, paltar yuyan, boş markalı qab yuyan, Toshiba qoyducumuz, qaplı ən keyfiyyətlisindən və mətbəx mebeli. Üstü tökmə mərmər, morqasına kimi, qaz peti, aspiratoru, çinəli mərmər, ada üstü mərmər. Yəni, mənzilə söz ola bilməz də, yəni mənzili daxil olduq. Həqiqətən ürək açan, işıqlı, gözəl bir mənzilimizdir. Mətbəxtdən burada loj balkonumuz var, eyvana çıxmaq olur və planağın qonaq otağımıza. Deməli, istəsəz buranı qapılarla bağlaya bilərsiniz, sürtmə qapılar. Özünüz istəsəz qoya bilərsiniz. Yəni, belə də gözəldir, dövrə görə. Və qonaq otağımız. Qonaq otağı yerləşir bu hissədə. Mətbəxi gördünüz. Keyfiyyətli bambuk parket, hazırlıqlı parketlərdir. Patolog işləmələrimizdə var spotlar. Lüsturumuz bütün otaqlarda, hamısında AUX kondisionerlərimiz var. Hamısı qoyulub, kondisionerlər tam qoyulub otaqlara da. Demək, twistendin yeri yığılıb, divi çıxış elektrik qutuları düzgün qoyulub. Altında şiqaflarına, rəflərinə kimi qoyulub. Buradan qonaq otağından da eyvana çıxışımız var. 160 kvadrat 4 otağa düzəlmə, gözəl düzəlmə ancaq. Yəni, mətbəxi istəsəz qonaq otağından ayıra bilərsiniz. Pəncərəsi də var, eyvanı da var. Gəlin hol hissəmizə. Qayıtdıq başa. Yəni, mənzili başdan təzdən izah edim sizə. Giriş qapımız, hol hissəmiz, əla növ qranitlər, teksturası superdir. Pollar istik pol. Burada ayaqqabılarını soyunmağa yer, belə bir dresuar var burada, arxası güzgülə və gardrob mebeli, stroyun yığılıb, tam patologa kimi boy, geniş, yəni dərinliyi də superdir. Qonaq otağını gördünüz, daxilində mətbəxi, birinci yataq otağımız, ikinci yataq otağımız, üçüncü əsas yataq otağı, ümumi sanuzelimiz. Gəlin, hamam otağından başlayaq. Əla növ qranitlər. Pollar istik pol, duş qabin, stoyn, divarci, duş aksesuarları, işıqlı güzgümüz, moydadır, divarci yenidən. Unitaz, şulqazda kimi hamısı düzgün quraşdırılıb, bağlandırma sistemi möhtəşəmdir. Patolog işləmələrdə möhtəşəmdir, burada super görsənir. Gəlin əsas yataq otağımıza. Deməli, daxilində qardrov otağı, qardrov mebeli və hamam otağı var. Yəni, əsas yataq otağında nə istəsəz, yəni nə qədər paltarlarınız olsa yerləşdirə bilərsiniz. Superdir buranda əsas yataq otağı. Parket, ən keyfiyyətlisindən patolog işləmələrimiz modern tərzdə. Spotlar modern tərzdə. Lüstur, buradan da eyvana çıxışımız var. AUX kondisioner, burada jalüz pərdəsi var. Eyvanın qapısını görsənməsin deyə. Pərdələr tamaslı vəziyyətdə. İstilik sistemimiz kombi, qaz verilib. Qupca əldədir, yəni kim istəsə, ipotekaya da mənzili ala bilərlər, radiatorlar öz yerində,
taxtın yeri, taxt üstü buralar. Deməli burada internet çıxış da qoyulub taxtın yanında. İstəsəniz əlavə burada modem qoya bilərsiniz. Üzbəz yerində TV çıxış elektrik qutuları hamısı düzgün quraşdırılıb, qardrob mebeli də öz yerində. Deməli əlavə qardrob otağı da var, onu da göstərəcəm sizə. Əsas yataq otağımızın hamam otağı. Fərqli növ qranitlər, bollar istifol, duşqabin, stroni yerində burada. Duş aksesuarları, suşulkası, moydadır. Çıxlı güzgümüz, divarçı, unitaz. Hamısı gözəldir, yəni nə material işlənib, hamısı kevlədilir. Qapılarına kimi maşın kraskası ilə işlənmiş qapılar. Və qardrov otağı. Mənzilin içində qardrov mebeldə yığılıb, qardrov otağı da var. Bütün şkaflar hamısı yerləşdirilib. Buranda granit, bollar, istik boldur. Gəzəyin evimizi davam edək. Deməli, ikinci yataq otağı. Burada da qardrov mebeli yığılıb, taxtın yeri nəzərə alınıb, dizaynerlər tərəfindən zövqlə təmir edilib. Taxt üstü buralar, avqus kondisionerimiz, patolog işləmələrimiz də var. Spotlar, modern tərzdə, üzbəz, TV çıxış, elektrik qutuları hamısı quraşdırılıb. Buradan da eyvana daxil olmaq olur. Pərdələr tam asılı vəziyyətdə ən keyfiyyətlisindən. Və qardrov mebeli, içi dərin, zövqlə təmir edilib, patologa kimi hər şey qaydasındadır. Və üçüncü yataq otağımız. Eyni qaydada qardrov mebelimiz yığılıb, taxtın yeri nəzərə alınıb, taxt üstü buralar. Burada da internet çıxış yerində qoyulub burada, taxtın yanında əlavə. Mərkəzləşmiş modem sistemi var, hər otağa qoyub, başda da bir modem, o paylıq otaqlara, yəni bilməyənlər söyləyirəm, bilənlər bilir. İndi burada taxtdan üzbəli TV çıxış elektrik qutuları hamısı düzgün quraşdırılıb, indi qardrov mebeli möhtəşəm görsənir, stroni divarçıdır, içləri də dərin, çox zövqlü, gözəl təmirimizdir. Və dəyərli izləyicilər, sonda bu mənzil barədə ümumi məlumat verim sizə, mənzil yerləşir. Azadlıq prospekti ilə Həsən Əliyev küçəsinin kəsişməsində. Möhtəşəm bir kompleksdədir. Gəlib görəcəksiniz, əyəni baş keçdiyiniz zaman. 18 mərtəbəli binanın 15-ci mərtəbəsində 160 kvadrat 3 otaqdan 4 otağa gözəl memar işi var, yəni düzgün ayrılmış mənzilimizdir. Start olaraq qiyməti 490 min manatdır. Real alıcılara gəlin ev sahibi ilə görüşdüyünüz sizi. Endirim əlbəttə ki, nəzərdə tutulur. Növbət çəkilişlərimizdə görüşərik. Sağ olun.